Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu kimyəvi tənliklər üzərində hesablamalardır. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Məsələ həlləri ilə tanış olmadan öncə ilk öncə gəlin bəzi nəzəri məlumatları yadımıza salaq. Dərsliklərinizdə də verildiyi kimi ki, kimya reaksiyası üzərində hesablamalar aparmaq üçün fikir vermək lazımdır ki, reaksiya tənliyində və ya məsələnin həllində sizə hansı məlumatlar verilmişdir, yəni şərt olaraq verilmişdir və siz hansı məlumatları bildiyiniz digər məlumatlar üzərindən hesablayıb çıxara bilirsiz. Burada bilmək lazımdır ki, hər hansı bir reaksiya tənliyinin üzərində nə yazacağınız aşağıda da nəyi hesablayacağınızı müəyyən edir. Məsələn, əgər sizə maddələr mollarla verilmişdirsə, axtardığınız maddənin və ya verilmiş maddənin aşağı hissəsinə mütləq onun əmsalını qeyd edin. Burada məntiq ondan ibarətdir ki, reaksiya tənliklərində əmsallar molların sayını ifadə edir. Bunun haqqında biz öncəki videoçaqlarda da ətraflı məlumat vermişdik. Əgər reaksiya tənliyi üzərində hansısa maddənin qramlarla miqdarı verilmişdirsə, bu zaman aşağıda əmsallarınızı maddənin molar kütləsinə vurmalısınız. İndi buna aid praktik hissədə biz ətraflı nümunələr nəzərdən keçirəcəyik. Punson sorayacaq yuxarıda litr verilmişdirsə, aşağı hissədə həmsalınızı 22.4-ə vurursunuz. Əgər yuxarıda hissəciklərin sayı ilə bağlı nəsə verilmişdirsə və ya nəsə soruşulursa, bu zaman da həmsalınızı 6.2123-ə vurmalısınız. Bundan başqa tənlik həll etmək üçün bəzi nəzəri qaydaları da bilmək lazımdır. İlk öncə bilmək lazımdır ki, reaksiya tənliyində əmsallar maddə mollarının sayına uyğun gəlir və bu məlumat sizə bir çox nəticələr çıxarmağa da imkan veriləcək. Bundan sonra bilmək lazımdır ki, məsələ şərtində verilmiş miqdarlar tənliyin üzərində qeyd olunur. Yəni məsələnin şərtində, şərtin çərçivəsində oxuyub çıxartdığınız miqdarlar, həmçinin x-in özü, y-nin özü həmişə formulun üzərində qeyd olunmalıdır. Aşağıdına yazırıq. Aşağıda bizim hesablamayla tapa bildiyimiz miqdarlar yazırıq. İndi nümunələrdə bunu daha ətraflı görəcəksiniz. Sonra bilmək lazımdır ki, həmsallaşdırılmamış tənlik üzərində aparılan hesablamalarınız əksər hallarda səhv nəticə verir. Yəni tənliyin həmsala ehtiyacı varsa və siz o həmsalı qoymursunuzsa, deməli Məsələnizi başdan səfərlətməyə başlayırsınız. Bundan sonra bilməlisiniz ki, hesablamalar zamanı maddə kütləsinin saxlanması qanunu hər zaman gözlənilir. Yəni reaksiya daxil olan maddələrin kütlələrinin cəmi, reaksiyadan alınan maddələrin kütlələrinin cəminə bərabər olur və əksər məsələlərimiz sırf bu qanun üzərindən həll olunur. Yəni bu qanun olmasaydı, biz reaksiya tənliyi üzərində heç də bir hesablamaları apara bilməzdik. Bu qanun var deyə biz buna istinad eləyərək Reaksiya daxil olan maddələrlə əsasən məhsullar tapa bilərik və ya bir reaqentə əsasən digərini tapa bilərik və s. kimi hesablamalar apara bilərik. Və nəhayət bilmək lazımdı ki, reaksiya tənliyi nədir? Əslində reaksiya tənliyi gördüyünüz kürələrlə verilmiş şəklin yazılış formasıdır. Yəni burada 2 ədəd hidrogeni H2 olaraq göstərmişik. 1 ədəd oksigeni O2 olaraq göstərmişik və 2 H2O-nu isə Burda gördüyünüz kimi 2 əmsallı H2O formulu ilə göstərmişik. Burda hiss etdiyiniz kimi əmsallar molekulların sayını göstərir və bizim məsələlərdə isə əmsallar molların sayını göstərir. Bu da onun izah olunur ki, Avogadro qanununa görə istənilən maddənin 1 molunda eyni sayda hissəciyi olur. Yəni qaz halında olan maddələrdən, burda söhbət gedir əsasən. Təbii ki, bunu mayelərə və bəş maddələrə də aid edirik və bu qiymət 6.022 x 10^23 qiymətinə bərabərdir. Yəni biz əslində 1 mol maddə deyəndə 6.2 10^23 sayda molekuldan və ya atomdan danışırıq. Və bu qədər dərinliklərə getmək istəməzdə görmürəm. Sadəcə bir şey yadda saxlamaq lazımdır ki, əmsallar reaksiya tənliyi üçün həm molekulların sayını, həm də ki, maddə mollarının sayını ifadə edir və buna görə də əmsallaşdırılmamış tənliklər bizə səhv nəticə verə bilər. Çünki biz onları nəzərə almadan işimizə başlamış oluruq. İlk olaraq nəzərdən keçirəcəyimiz məsələ tipi reaksiya məhsulunun miqdarının hesablanmasına aid olan məsələlərdir. Konkret nümunələr üzərindən davam edək. 8 qramın kükürdün oksigenlə tam yanmasından neçə qram SO2 alınar deyir. Əgər sizə hər hansı bir məsələ verilibsə, ilk öncə etibarlı olduğunuz şey reaksiya tənliyini yazmaqdır. Reaksiya tənlikləri adətən sizə keçilir və ya reaksiya tənliyini keçməmisinizsə qrupdan yazıb soruşa bilərsiniz, məsələn, digər şagird yoldaşlarınızdan və ya qrupta mən də varam təbii ki məndən də soruşa bilərsiz və ya Google e, varsa Google-dan axtar bir reaksiya tənliyini tapa bilərsiniz. Yəni reaksiya tənliyini aldı etməyin bir çox yolu var və məsləhət iki reaksiya tənliklərini keçdikcə öyrənin. Bu ən yaxşı və ən effektiv yoldur. Və reaksiya tənliyini yazırıq. S + O2 alınır SO2. Bundan sonra tənliyin sağ və sol tərəflərində atomlara baxırsınız. Yəni atomların sayında bir artım və ya azalma yoxdur ki əslında olmamalıdır. Məsələn, kükürt burada 1 ədəddir, burada da 1 ədəddir. Burada oksigen 2 ədəddir, burada 2 ədəddir. Yox, əgər saylarda bir dəyişiklik varsa, bu zaman tənliyi həmsallaşdıracaqsınız. Tənliyi həmsallaşdırmaq üçün 7-ci siniflərə cəbril isul keçilir və siz artıq cəbril isulu bilirsiniz. Sadə primitiv həmsallaşdırma üsulu da var və 8-ci sinifdə isə oksit çəkmə reduksiya üsulu ilə həmsallaşdırma da var. Yəni hal-hazırda sizin Tənliyi həmsallaşdırmaq üçün 3 üç müxtəlif strategiyanız var, hansısa sizə rahatdsa onu tətbiq edib bunu həmsallaşdıra bilərsiniz. Həmsallaşdırmadan sonra, əvvəncə də qeyd olunduğu kimi, məsələdə verilən qiymətlər və verilməyən qiymətlər həmçinin reaksiya tənliyinin üzərinə qeyd olunur. Məsələn, 8 qram kükürd dedimi? Kükürdün üzərinə 8 qram yazdım. Neçə qram SO2 alınar dedik? X-ı da yazdım SO2-nin üzərinə. Bundan sonra aşağı nə yaza bilərəm? Az öncəki cədvəldə deyilir ki, qram yazdırsa aşağı nə yazılmalıdır? Molyar kütlə yazılmalıdır. Kükürdün atom kütləsi yuxarıda verilib, 32, deməli 1 mol kükürd 32 qramdır. Əmsallar molların sayını göstərdiyi üçün burada əmsal yoxdur. Deməli 1 mol kükürd var və bu da 32 qrama uyğun gəlir. SO2 üçün də yenə də molyar kütlə 64-dür orada verilib. Burada yenə də əmsal 1 olduğu üçün burada 1 mol SO2 var və bu da 64 qrama uyğun gəlir. Bunu da aşağı hissəyə yerləşdirərik. Bundan sonra bu tənəsübi həll etmək mərhələsi gəlir. Burada bir çox taktikalar istifadə oluna bilər. Məsələn çapraz vurma taktikası da var. Məsələn 8 64-ə vurursunuz və x-i də vurursunuz 32-yə. Burdan tənasübü həll eləyib x-i tapırsınız. Və ya mənim ən çox sevdiyim 8 64-ə vurub qarş, aldığınız cavabı qarşı tərəfdəkinə, yəni 32-yə bölürsüz. Və ya burada göstərəcəyim kimi, yəni 8/32 = x/64 yazıb burdan x-i riyazi hesablama yolu ilə tapıb çıxardırsınız. Yəni hansı sizə rahatdsa o üsuldən istifadə eləyin və x = 16 qram. Deməli 32 qram kükürt yananda 64 qram SO2 alınırdısa 8 qram kükürt yananda da təbii ki ondan e, deməli bir qədər az, yəni 16 qram SO2 alınmış oldu. Növbəti nəzərdən keçirməli olduğumuz məsələ nümunəsində 32 qram misin oksigendə tam yanmasından neçə qram mis oksid, yəni mis 2 oksidin alındığı soruşulur. Burada sizə çox maraqlı bir taktikə öyrətmək istəyirəm. Əgər maddənin konkret olaraq adını bilmirsinizsə və ardlandırma qaydasına hələ keçməmisinizsə, adının sonrasına i şəkilçisi əlavə edib o adlandırma qaydasının tələblərindən canınızı qutara bilərsiniz. Məsələn, normalda bu birləşmənin adı mis 2 oksiddir, düzdürmü? Amma siz bunu adlandıra bilmirsiniz. Yəni adlandırma qaydasını keçməmisiniz. Ona görə də sadəcə deyin mis oksidi. Əgər siz mis oksidi deyirsizsə, heç kim bu adda səhv tuta bilməz, çünki siz orada hansısa bir qaydanı tətbiq etmədiniz. Sadəcə birləşmənin mis oksidi olduğunu bildirdiniz. Bu da çox ağıllı bir strategiyadır. Məsələn, öncəki misalda də soyucu birləşməsi normalda kükürd 4 oksididir. Və siz buna kükürd oksidi dediyiniz zaman heç kim sizdə səhv tuta bilməz, çünki siz konkret olaraq hansı kükürd oksidi olduğunu demədiniz. Sadəcə bunun bir kükürd oksidi olduğunu dediniz və bu düzgün bir yanaşmadır. Düzdür? E, Sərf adlandırma ilə bağlı tapşırıqlarda və ya adlandırma ilə bağlı sual cavablarda sizin canınızı qurtarmayacaq, amma bir çox məsələlərdə sizi bir çox yüklərdən azad edəcək bu stratejiya. Gəlin məsələmizi həll edək. Burada misdən oksigen e, misdən mis 2 oksid almalıyıq. Reaksiya tənliyini yazaq və həmsallaşdırırıq. Mən burada həmsallaşdırmışam, amma sizdə tənliklər normalda həmsallsız olur. Onun görə həmsalları qoymağınız ilk öncə tələb olunur. Bundan sonra az öncə dediyimiz kimi 32 qram mis verilibsə, misin üzərinə 32 qram yazırıq və bizdən axtarılan mis oksiddə onun da üzərinə x qram yazırıq və bayaqki cədvəldən istifadə edirik. Yuxarıda qram yazdıbsa, aşağıda mütləq şəkildə molar kütlədən istifadə olunmalıdır. Burada fikir verirsiniz sizə mən 2 * 64 yazdım. Niyə? Çünki burada əmsallar molların sayını göstərir və 1 mol misə görə 64 qram gəlirsə, mənim burada 2 mol misim var və bu da eləyir 2 * 64 qram. Burada eyni qayda ilə mis oksidin emeri ya da molar kütləsi 80-dir və buradan da mən 2 mol mis oksid almış olduğum üçün 2 * 80 yazıram. Az öncəki qaydaya əsasən də bölmə etdik, tətbiq edirik, tənası qururuq və bu hesablamanın nəticəsində xımızın qiymətini almış oluruq 40 qram. Deməli 32 qram mis yanarkən 40 qram mis 2 oksid alınmış olur. İndi isə gəlin bir reagentin miqdarı verildikdə digər reagentin miqdarının hesablanmasına aid məsələ həlləri ilə tanış olaq. İlk öncə reagent nədir? Reaksiya daxil olan bütün maddələrə reagent deyirəm. Məsələn H2+O2 alınır su reaksiyası varsa, burada H2 və O2 hər ikisi reagentlərdir. H2O isə burada məhsul sayılır. Yəni reagent o deməkdir ki, oxun sol tərəfində Qalan bütün maddələr hamısı tək-tək reagent adlandırılır. Belə bir məsələni həll etməklə başlayaq. 2 litr hidrogeni tam yandırmaq üçün neçə litr oksigen sərf olunar deyir və ya olunur. Burada yenə də reaksiya tənliyi yazılmalıdır. H2 + O2 alınır, 2H2 reaksiya tənliyi əmsallaşdırılıb, gördüyünüz kimi mütləq siz də reaksiya tənliyini əmsallaşdırırsınız. Bundan sonra hidrogenin Həcmi bizə verilib, 2 litr olaraq. Onu hidrogen üzərində qeyd eləyirəm. Neçə litr oksigen sərf olunur? Onu da üzərinə x litr olaraq bilmədiyim məlumatı x şəklində qeyd eləyirəm. Alina şəriəsinə yazdığım yenə də birinci slaydda sizə göstərdiyim cədvəl məyən eləyir. Həmin cədvəl deyir ki, yuxarıda litrdirsə, aşağıda həmsalı vurursuz 22.4-ə. Əmsal molların sayını göstərdiyi üçün 1 mol qaz 22.4 litr həcm tutduğu üçün normal şəraitdə, burada 2 mol hidrogen olduğu üçün 2 vurulsun 22.4. Burada isə əmsal 1 olub yazılmayıb, deməli elə 1 mol imiş. Bu da eləyir 22.4 litrdir. Burda bir şeydi yadınıza salmaq istəyirəm ki, həcmən vahidləri bir-birinin altına yazın. Məsələn, yuxarıda litr varsa, aşağıı litr yazın. Yəni yuxarı litr, aşağı qram yazırsızsa, bilin ki bu hesablama başdan səhvdir. Və ya yuxarı qram, aşağı mol yazırsızsa, yenə də bu hesablama başdan səhvdir. Ona görə də yuxarıdakı vahidlə aşağıdakı vahidin eyni olmasına fikir vermək lazımdır. Bu tənasübdən yenə də x-i hesablamaq üçün belə bir ifadə alırıq. Burdan x-i hesabladığımız zaman x bərabər olur 1 litrə. Bu tənasubu və ya bu məsələni başqa cür də hesablaya bilərdiniz bilirsiniz ki, yəni e, burada mollar, əgər e, maddə mollarının sayı həcmlərlə ifadə oluna bilirsə, Çünki bu Avogadra qanunundan gələn bir nəticədir və buna görə də biz burada 22.4-ə vurmadan da hesablama aparabilərdik. İnşallah gələcək siniflərdə siz bunu öyrənəcəksiniz amma 7-ci sinif üçün bunu e, eləmək halatı azdır. Ona görə də siz hələlik 22.4-ə vurun və bölün. Gələcəkdə öyrəndikdə görəcəksiniz ki, burada 22.4-ə vurmağın və təzədən bölməyin heç bir əhəmiyyəti yox imiş. Onsuz da 22.4-ə vurmaq, bölmək, heç vurub bölməmək kimi bir şey idi. Bunu da gələcəkdə öyrənəciksiz. Növbəti bir məsələni nəzərdən keçirək. Burda 16 qram metan və 8 qram hidrogendən ibarət bir qarışığın yanmasına neçə litr oksigenin sərf olunmasından bəhs olunur və belə bir sual verilir. Burda fikir verisizsə sizə bir yox, iki maddə yanır. Yəni həm metan yanır, həm də hidrogen yanır. Əgər reaksiyada iki maddənin yanmasından, yəni məsələdəki iki maddənin yanmasından danışılırsa, bu zaman siz də həmin maddələri ayrı-ayrılıqda yandırmalısınız. Məsələn, metan + oksigen CO2 + H2O Və burda ilk öncə hesablamanı aparırsınız. Yəni 16 qram metan var bizdə. Yanarkən neçə litr oksigen tələb olunur. Niyə oksigen litrlə tapıram? Çünki axırda məsələn həllində məndən oksigeni litrlə gözləyir. Yəni yazır ki, neçə litr oksigen tələb olunur ümumiyyətlə. Və burada da yuxarıda qram olduğu üçün aşağıda molyar kütləni yazmalıyam. Əmsal olmadığı üçün 1-i yazıram. 16 yazıram. Və burada isə yuxarıda litr dediyi, aşağıda əmsal vurulsun 22.4 yazıram. Və buradan x-i tapmaq üçün belə bir ifadə alıram və həmin ifadə olaraq x-i 44.8 olaraq hesablayıram. Bu təkcə metanın yanmasıda sərf olunan oksigenin miqdardır. Amma bizdə başqa bir yanan maddə də var, o da hidrogendir. Onu da eyni şəkildə oksigendə yandırıram və su alıram və reaksiyanın üzərində 8 qram yazıram hidrogenə. Niyə çünki hidrogenin miqdarı məsələdə də verilib ki, 8 qramdır və bunun yanmasıda nə qədər oksigen sərf olunur? Bunu isə y ilə işarə eləyirəm. Yuxarıda qram olduğu üçün aşağıda əmsalə M-ə vururam və hidrogenin orada atom kütləsi verilib. 1 M-i 2 gəlir. M-i hesablaya bilmirsinizsə, bizim kütlə ilə bağlı hesablamalar adına bir videomuz var. O videoya baxıb oradan atom kütləsindən M-ə, oradan da molaləyə keçmək lazımdır. Hamsı ətraflı izah olunub. O videonu izləyə bilərsiniz. Burada aşağıda 2 vur 2 yazdıq. Burada isə təkcə 22.14 yazdıq. Niyə? Çünki burada ən sad yoxdur və deməli mol sayımız 1-dir. Ona görə də təkcə 22,14 litr yaza bilərik. Və bu hesablama nəticəsində y belə bir ifadə nəticəsində tapdıq. y də oldu 44,8-dir. Və bu iki maddənin yanmasından sərf olunan cəmi belə deyək oksigenin miqdarını tapmaq üçün x ilə y-i toplamaq lazımdır. x + y = 89,6 litr. Və məsələmiz həll olmuş oldu. Növbəti məsələ tipimiz naməlum elementin atom kütləsinin hesablanması ilə bağlıdır. Buna aid digər nümunələr nəzərdən keçirdək. Təsəvvür eləyək ki, bizə belə bir məsələ verilib: üçvalentli metalın 10,8 qramının xlorid turşusu ilə reaksiyasından 13,44 litr hidrogen alınmışdır. Metalın nisbi atom kütləsini müəyyən edin deyir. Belə bir məsələni həll etmək üçün ilk öncə üçvalentli metalın xlor turşularıyla reaksiyaya girdiğini bilmək lazımdır. Bilirsiniz ki, üçvalentli metallar xlorid turşusu ilə reaksiyaya girəndə xlora 3 indeksini verirlər. Yəni duzun tərkibində xlora üç indeksi verirlər və reaksiya tənliyi bu cür olur. Əmsallaşdırmadan sonra reaksiya tənliyi belə görünür. Burada 3 valentli metalın miqdarı verilib, 10.8 qram. Alınan hidrogenin miqdarı da verilib. Ona görə bütün bu verilən miqdarları yerinə yazırıq. 10.8 qram x-in üzərinə yazırıq, 13.44 litr də yazırıq hidrogen üzərinə, çünki onların miqdarları bizə verilib. Aşağı nə yaza bilərik? Aşağı əslində birbaşa 2x yazıb oradan x-i tapıb ondan sonra ə hesablay bilərik. Və biz də elə eləyirik. X x-in yerinə, daha doğrusu x-in altına 2x yazırıq. Çünki x-in kütləsini bilmirik və mol miqdarının 2 olduğunu bilirik. Yəni molu yenə də dolayısı ilə kütləyə vurmuş oluruq. Çünki yuxarıda qram olanda aşağıda dedik ki, ə, əmsalı vururduq m-ə yada emirə. Və burdan da bütün kütləsinə vururuq, yazırıq 2x. Hidrogen aşağısına isə 3 vurulsun 22.14 yazırıq. Niyə? Çünki bəyləki cədvəldə deyirdi ki, yuxarıda litrdirsə, aşağıda həmsal 22.14-ə vurulmalıdır. Və burdan da bütün bu, eee, tənasubu belə bir ifadə şəklində göstərib, burdan 2x-in qiymətini hesablayırıq, 54 çıxır, oradan da x = 27. Deməli, bizim axtardığımız elementimiz atom kütləsi 27 olan alüminium imiş. Amma məsələdə bizdən konkret element adı soruşulmadığı üçün məsələmizin cavabı 27 olur. Növbəti məsələmizdə tanış olaq. İki valentli metalın karbonat duzunun 9.85 qramının termiki parçalanmasından 1.12 qram karbon dioksid alınmışdır. Metalın nisbi atom kütləsini müəyyən edin deyir. İcivalentli metalların karbonat tuzları XCO3 ilə ifadə olunur. Bunu karbonatları keçəndə öyrənəcəksiniz. Belə bir məsələ yenə deyirəm, sizə verilibsə və bunu həll etməlisinizsə mütləq qrupda soruşunum, çünki bunu bilən şagirdlər var və sizə burada kömək olacaqlar. X karbonatın parçalanmasından XO+ karbon qazı alınır və burada da biz e, 9.85 qram karbonatın üzərinə yazırıq və karbon qazının üzərinə 1 tam üzdə 12 litr yazırıq. Çünki deyir ki 1 tam üzdə 12 litr karbon dörd oksit və ya karbon dioksid alınmışdır. Aşağıda isə yaza bilərik ki x + 12 istəyəレイ mi soruşsun 16. Bunu niyə yazırıq? X-i bilmirik, karbonu bilirik ki, kütləsi 12-dir. Bu haqda da yenə kütlə ilə bağlı hesablamalar videosunda ətraflı məlumat verilib. Orda 3 * 16 də ona görə yazırıq ki, oksigenin kütləsi 16-dır. Onda da vurulur 3-ə, üçün yenə x-i 3-dür. Və buradan da bu ifadə alınır x2O3-ün aşağısında. Və burada isə bizə litr verildiyi üçün aşağıda həcm olmadığı üçün 22,4 litr-in özünü yazırıq. Və bu hesablamaları bir tənasüb şəklində göstərsək Bu tənasübün apardığımız hesablamaların nəticəsində x üçün x + 60 = 197, x = 137 olur. Yəni bu element sezyum elementi imiş, 137 kütləsi olan sezyumdur. Amma bizdən konkret element soruşulmadığı üçün bizim cavabımız C variantı 137 olur. Beləliklə bir video dərsimizin daha sonuna gəldik. Videonu bəyənməyi, imkan daxilində paylaşmağı yaddan çıxarmayın. Aşağıda açıqlamalar bölməsində link var. O link sizi kuizi aparır. Kuizi işləyin. Nəticəniz 80%-dan aşağıdırsa, qayıdı video dərsimizi bir də izləyin. Və rəy bölməsi ixtiyarımızdadır. Təklifləriniz, iradlarınız, əlavə istəkləriniz üçün videolara rəy yaza bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.